Bizim bugünkü dərsimiz cədvəllərdə bunların cədvəlin daxili və xarici olan cizgiləri, bunların kolonna və cərgələrin ətrafında olan xətlərin yox edilməsidir və yenidən dala qaytarılmasıdır. Bunun üçün sadəcə ilk olaraq siz müəyyənləşdirməlisiniz, sizə hansı tapşırıq verilibdir. Buna uyğun olaraq siz öz işinizi bilməlisiniz. Amma mən ümumi olaraq hər hansı bir dizayn variantlarını sizə öyrədəcəm və bu hansı alətlərdən və necə istifadə etməyi öyrədəcəm və ona binaən də sizə verilən tapşırığı siz yerinə yetirə biləcəksiniz. Məsələn, hesab eləyin, bu ən sadə olan bir cədvəldir. Hesab eləyin, bizə tapşırıq verilib ki, cədvəlin ətrafında olan tam qıraqdakı yanlarda və yuxarı aşağıdakı olan sadəcə onları biz yox etməliyik. Və onun üçün bütün tamamilə bu cədvəli seçirik. Bu gördüyünüz bu işarəyə ilə seçiləndən sonra biz home hissəsinə yuxarıdakı olan əsas menyudan seçirik. Və paragraf bölməsinə keçirik. Paragraf bölməsində belə bir hissə var, alətlər var. Adı bu tam cədvəli ayarlamaq üçün, cədvəli edit eləmək üçün olan bir alətdir. Gördüyünüz kimi yuxarı hissədə tam yandakı olan, məsələn, bottom border, top border, left border və right border. İndi bir-bir bunlara vuraraq, məsələn, bottom border vursaq, tam aşağıdakı olan xətt getdi. Eyni formada top, left və right. Gördüyünüz kimi bizim cədvəlimizin tam yanındakı olan yuxarı, aşağı, sağ, sol tərəfdəki xətlər yox oldu. Amma o demək deyil ki, bu xətlər mövcud deyil. Siz sadəcə yaxınlaşırsanız, həmin təxmini mövcud olan yeri yaxınlaşırsanız görərsiniz ki, o mövcuddur. Və onu sağa, sola, yana çəkərək istədiyin əməliyyəti yerinə yetirə bilərsiniz. Hesab edin, qaytaran bunu əvvəlki versiyasına. Hesab edək ki, sizə tapşırıq verilib, yuxarı hissə qalmalı və sadəcə yuxarı hissədən ikincidən başlayaraq bütün cərgələrin ətrafındakı olan xətləri yığışdırmalıdır. Onun üçün sadəcə istədiyiniz hissəni seçirsiniz və eyni formada, məsələn, right, sağ getdi. Əgər belə bir formada istəyirsiniz, buyurun. Əgər aşağı hissə lazım deyilsə də, onu da yox edirsiniz. Bəzən belə bir dizayn istəyirlər. İnsanın dizayn istəyindən asılı olaraq edə bilərsiniz. Və ya, əgər orta hissələr də götürmək istəyirsinizsə də, sadəcə bunu seçirsiniz. Belə bir dizayn. Mənim bunu sizə öyrətməyim səbəbi onunla ibarətdir ki, siz tapşırığı yerinə yetirərkən əvvəlcədən fikirləşməlisiniz ki, sizə verilən tapşırıq nədən ibarətdir. Əlbəttə ki, Word dokumentində, bütün Microsoft Office paketində istədiyiniz zaman lab əvvəldən axıra kimi siz onu Ctrl-Z ilə dala qaytara bilərsiniz və nə vaxta qədər istədiyiniz dizaynı alırsınız, onda siz onu dayana bilərsiniz. Məsələn, hesab edin, siz tən ortada olanın olana aid, bu ikisinə aid olan tam ortadakı xətti yox eləmək istəyirsiniz. Onlar sadəcə bu formada seçirsiniz və tam ortadakı olan xətti götürürsünüz. Buyurun, yəni digərləri eyni qaldı, amma siz onu götürdünüz. Məsələn, hesab edin ki, yuxarı hissədəkini siz bunu dala qaytarın. Yuxarı hissəni saxlayaraq, sadəcə ortadakıları saxlamaq istəyirsiniz. Ortada, amma horizontal. Ümumi seçin. Və no border. Hamısını ləvq edirsiniz. Və inside horizontal border. Buyurun, istədiyimizi aldıq.
Eyni formada da digərlərinə baxa bilərsiniz. Gəlin baxalım. Digər burada nə var? Diagonal down border. Gördüyünüz kimi diagonal yuxarıdan aşağı. Eyni formada digər hissədən bəzən lazım olur bunu eləmək. Amma tam sizin istədiyinizdən asılı olaraq. Bizim bugünkü dərsimiz bildiyiniz kimi cədvəlin ətrafında və daxilində olan xətlərin əmələ gətirməsi və onların görünüşdən yox etməsi idi.